15 yaşlı yeniyetmə qorxu evində xəsarət alıb. Valideynin sözlərinə görə övladı sənəd imzalamağa məcbur edilib və yeniyetmələr 26 manat ödəniş etdikdən sonra oyun otağına daxil olub. Orada işçilərin uşaqlara qarşı zoraki davranıldığı bildirilib. Belimdən itələdilər, şkafa başım dəydi, yıxıldım. Administrator içəri daxil olanda narahat olmaq yerinə qəzəblə nə günə düşdü bu deyə bildirib. Bu sözləri zərər çəkən ifadəsində bildirib. Qarşı tərəf isə iddiaları rədd edir və hadisələrin müşahidə kameraları vasitəsilə çəkdiyini söyləyir. Lazım olduğu təqdirdə görüntülərə baxmağı təklif eləyir. Xanımların özləri oyunu hard rejim seçiblər. Özlərini 18 yaşında təqdim ediblər və bizə saxta şəxsiyyət vəsiqəsi göstəriblər deyə əyləncə mərkəzinin əməkdaşı söyləyib. Qeyd edilir ki, zərər çəkən yeniyetmənin alnına 11 tikiş vurulub.